Hörmətli izləyicilər, salam. Bugün 9 noyabr 2023-cü il, saat da 19:30. Bura Yardım Rayon Tarixşünaslıq Muzeyinin salonu. Salonlarından biri Təbiət Güşəsi. Təbiət Güşəsi də əlbəttə bizim Yardımlı rayonunu ehtifa edir. Onun zəngin təbiətini, gözəlliklərini. Bildiyiniz kimi Yardımlı Azərbaycanın dilbər güşələrindən biridir. Bu dilbər güşəmizdə bizim qonaqlarımız var. Qonaqlarımızı mənə təqdim edən də Yardımlı rayonunun mənim dostum və Yardımda hamının yaxşı tanıdığı Mirali müəllim. Mənə zəng etdi biraz əvvəl ki, bəs muzeyimizə xarici vətəndaşlar gəliblər, onlar muzeyimizə baxmaq istəyirlər. Mirali müəllim bu qonaqları müşayiət edir. Qonaqlardan biri deyil, onun həm kəndlisidir, əslən Daşkənd kəndindəndir. Dayısı. Mirali müəllimin dayısı. Amma iki əcnəbi vətəndaş bizim qonağımızdır. Mirali müəllim gətirmişdi. Mən də təbii ki, əcnəbilərə muzeyimizi göstərmək. Çünki hər bir bölgə öz gözəllikləri ilə fəxr edir. Mən də bu muzeyin gözəlliklərini, bizim rayonumuzun gözəlliklərini özündə ehtifa edən muzeyimizi əcnəbilərinə qürurla göstərməyə çalışmaq üçün məhz buradayım. Qonaqlarımı sizə təqdim edeyim. Deməli, fransız vətəndaşıdır. Fransa Respublikasının vətəndaşıdır. 4 ildən artıqdır. Bakıda fransız liseyində müəllim işləyir. Artıq Azərbaycan dilində azdan çoxdan bilir. Azərbaycanın milli adət-ənənələrinə də bələddir. Biraz əvvəl biz muzeyimizə bələd olanda muzeyimizdə gördüm ki, hətta qardaş deməli, Azərbaycan dilindən də anlayışı var, bizim adət-ənənələrdən də təbii ki, ehtiramla əlaqədir. Və onun yanında isə Kanada vətəndaşıdır. O da Azərbaycan dilində danışa bilməsə də, ümumilikdə fikri başa düşür. Kanada vətəndaşıdır, fransız səfirliyində işləyir. Məhz müəllim, yəni bu pedagog, fransız pedagog onu öz qonaq kimi yardımlıya gətirib. Yardımlıya gələndə onlar yol boyu müxtəlif mənzərələr çəkiblər, müxtəlif yerlərdə, hətta bizim yeməkxanalarda və yaxud tarixi abidələrdə şəkillər çəkiblər, nəhayət muzeyə gəliblər və Mirali müəllimi tapıblar ki, burada muzey var, muzeyə baxmaq istəyirlər. Mən də təbii ki, bunlarla bələd oldum. Sizi xoş gördük, mən Azərbaycanca danışmaq məcburiyyətindəyəm, çünki fransız əcnəbi dili bilmirəm. Necə təəssürat bağışladı sizə? Bura əvvəl özünüzü təqdim edin, zəhmət olun. Mən sizi təqdim etdim, amma özünüzü, Miral müəllim, zəhmət olmasa başa salın ki, özünü təqdim edin. Özünüzü təqdim edin, kimsiz, haradan gəlibsiz, məqsədiniz nədir, məramınız nədir? Başa Bəli, fransız müəllimim, Bakıda fransız lisey, fransız məktəb var, orada müəllim fəlsəfə və tarix müəllim, dəqiq an. Və 4 il buradayım. Ona görə sizin diliniz bələdə azmaz öyrəndim. Bəli, və bütün məntəqə, bütün bölgə mən üçün maraqlıdır, xüsusən Azərbaycan. Və bütün rayonlar görmək istərdim və heç vaxt yaldımlı ya getməmişdim. Bura ilk dəfədir gəlişdir. İlk dəfə belə. Və çox xoşladım, çox gözəl yerdir. Təmiz təbiət, gözəl təbiət. Biz kəndlər keçdik, pirlər, kədim pirlər görüşdük. Məsəl üçün, dörd əsirdən bir pir ziyarət etmişdik. Abidərdə də olurlar. Abidərdə türbəsi var. Abidərdə türbəsi var. Sonra Sırıq kəndinin pirlərin, seyidlərin, bəli. Pirlərin. Sonra həm bütün təbiət mənzərələr çox dəhşət idi. Yəni, pirlərdə ziyarət etməkdə məqsədiniz nədir? Yəni, yox, ancaq maraq xatirinə. Maraq xatirinə. Maraq xatirinə. Və sonra iki cənab ilə tanış olduq, çox razı olduq və indi fırsatımız var bu gözəl müzeyi görmək üçün.
çok elaydı. Böyle yaxşı gün keçdik. Çok sağ olun. Biz de size sağ ol deyirik. Elbette. Muzeyimize evvel baktınız. Orada qədimi, yani zengin tarixe malik yeni tapıntılarımızı size gösterdik. Necə təsir bağışladı? Yani bu bölgenin tarixini. Biz bu tarixinə sübut edirik ki, zaman zaman bizim babalarımız burada yaşayıblar. Bu da bunların maddi mədəniyyət nümunələri, buna yani sübutdur. Biz buranın daimi ve avtohton yaşayış. Beynəlxalq dilinə desək, avtohton əhali. Avtohton əhali. Sonra siz burada vətən müharibəsində şəhidlərimizi gördünüz. Biz də sizə minnətdarıq, siz ehtiramla bizim şəhidlərimizi yad etdiniz. Minnətdara. Artıq gördüm ki, siz Azərbaycan adət-ənənələrini çox gözəl mənimsəyibsiniz və həm də əcnəbi vətəndaş kimi xalqımıza rəğbətli olan birisi kimi tanıdım sizi. Ona görə minnətdaram. İndi qonağımızı siz təqdim edin. Rusya bilir belki de Rusya. Danış. Oh, you can translate. You can translate for me. O Jordan'dır, Kanada'dan gelir. Ha, tercüme ile. Tercüme lazım. Nevneçil de Bakı'dadır. Bariyaz. Bakı'dandı. Almanya. 4 yıl. 4 yıl Bakı'da yaşayır. 4 ildi. Paris gibi bir periyodu. Yok yok. 4 ildi Bakı'da. Siz de. Selam aleyküm. Sen de geldin orada. Ben Azerbaycan tabiat çok sevir. Selam aleyküm. Beni çok hoşlayır Azerbaycan halkı, adamlar. Bayağı dediğimiz düzüdü de demeli Kanada vətəndaşı, Kanada Respublikasının vətəndaşı Fransız səfirliyində müqavilə ilə işləyir. Kanada. Mən Kanadadanam. Kanadadansız Fransız səfirliyində siz sadəcə Belgiya. Bağışlayın. Belçika səfirliyində Belçika səfirliyində deməli mütəxəssis əməkdaşısınız da, əməkdaşısınız. Sadəcə siz gətirdiniz də dost kimi, yəni bizim bölgəmizə səfəri bir yerə gətiribsiniz. Və burada da bayaq dediniz ki, Əlsəfə müəllimlə tanış da olubsunuz. Bunun haqqında da soruşdunuz. Elə yaxşı oldu Əlsəfə müəllim də gəlib burada. Çox şad oldu. Ümumilikdə. Xoş gəlmişlər qonaqlar. Sağ olun. Deyir bizdə söz var, deyir dağ dağa rast gəlir. Bəzi insan insana rast gəlir. Anladın da, dar dar belə. Ümumilikdə, yəni siz də bizim bölgəmizə necə təsirat? How do you feel about the region? На пример, русский. Я думаю, что этот регион очень красивый. Это мой первый раз здесь. Я нашел очень хорошие друзья, которые живут здесь. Для меня красивый. Очень спокойно, очень тихо место. Мне очень нравится это место. Bir daha hoş geldiniz. Size teşekkür ederim. Umudvaram ki siz buradan hoş aurayla ve bizim rayonumuza tekrar yani seyahate geleceğiz. Hatta siz öyle güman ederim. Əcnəbilərin de bura turist kimi seferlerine kömək olacaksınız, bələd olacaksınız. Ve buradan hem biz öz bölgemizi təbliğ edəcəyik ki, belə bir Azərbaycanın gözəl güşəsi var. Siz de bunlardan razı qalacaqsınız. Mən sizə təşəkkür edirəm. Sağ olun. Çok sağ olun.